Hamımızı bir daha salamlayıram ve ötən dersinde ben sonuncu slaydım olduğunu demiştim isim hakkında. Lakin bir qədər demək istemedim. Çox tələsik keçək dersi, müəyyən demək nüanslar var ki, onlara biz toxunmalıyıq mütləq şəkildə. Demək biz axırıncı dəfə qeyd edirik ki, demək cəm isimlerin yeri kalı, s apostrof yox, apostrof s yox, məhz s apostrofla yaranır. Burada da qeyd edirik bunu. Və sonda qeyd elədik ki, bu dördüncü demək nümunəmizdə qeyd elədik ki, kökündən dəyişən isimlerin məhz yeri çalını düzeltmək üçün nədən istifadə olunur. Bunun üçün ayrıca slayt hazırlamışam. Yəni səhifə ayırdıq və burada demək man, mans, woman, womans, dear, burada ümumiyyətlə nədir məntiq? Məntiq ondan ibarətdir ki, əgər ingilis dilində belə bir qaydanı nəzərdə saxlayaq, bundan sonraki slaydımıza baxaq və ondan sonra qayıdacağıq kökündən dəyişən isimlərin demək yəri çalına. Ümumiyyətlə ingilis dilində belə bir qayda var. Cəm isimlərin possessive, yəni yəri çalı, burada görürsünüz, plural possessive halında əgər sözün sonuna s əlavə olunubsa, ondan sonra əlavə olunursa yəri çalı s, 2s birlikdə yaradır s apostrof. Bu s apostrof ingilis dilində onun üçün düzəldilib ki, onun üçün xüsusiləşdirilib ki, biz ayırd eləyə bilək ki, burada 2s var. Belə demək olarsa, 2 vurulsun. Burada bu s və yaxud da belə yazaq. 2 vurulsun s ingilis dilində. Belə bir, yəni riyazi düstur kimi özümüzə düzəldək. 2 vurulsun s bizə verir s apostrofu. Özür istəyirəm. Burada Azərbaycan şriftləri olub. Yəni bizə verir s apostrofu. Bəli. Bu reallıqdır. Yəni həqiqətən də ingilis dilində belədir. Əgər bu s-lərdən biri olmazsa ya apostrof olmaz. Əgər isim tək cəm halını qəbul eləyibsə, ancaq cəm çəkilişini qəbul eləyibsə burada apostrof olmayacaq. Əgər isim yalnız və yalnız yerli çal çəkilişi əlavə olunubsa apostrof s olacaq. Əgər ki ikisi də eyni vaxtda sözün sonuna buna da diqqət eləmək lazımdır. Sözün sonuna qoşulubsa bu zaman s apostrof olacaq. İkisi eyni arada olmalıdır. Biri mürəkkəb sözləri biz bilirik ki, məsələn, demək, el olur ki, s söz birinci sözə qoşulur, digəri ikinci sözə qoşulur. Burada yox. Eyni anda sözün eyni hissəsinə qoşulduqda. Və bəli, indi qayıda bilərik bundan əvvəlki slaydımıza və dedik kökündən dəyişən isimlər. Biz ona görə bundan əvvəlki demək slaydımızı göstərdik ki, yəni biz bilirik ki, mənim cəmalı mendi, heç bir s seçilçisi əlavə olunmur. Bizə lazım olan bir s-dir, o da yəli çalı s-idir. Ona görə kökündən dəyişən isimlərin cəm halında olsalar belə onların yəlik halı apostrof s vasitəsilə düzəlir. İnanıram ki, bunları başa düşdünüz. Fərq eləmir, dear olsun, bunların cəm forması olsun, fish olsun, digər isim olsun, digər isimlər olsun, heç bir fərq eləmir. Əgər sözdə s yoxdursa, bunu bir qayda olaraq apostrof s ilə yəlik halını düzəldirik. Və buranı da dedik, mürəkkəb cəm isimlərin yəri çalı və ümumiyyətlə mürəkkəb isimlərin yəri çalı. Biz mürəkkəb isimlərin yəri çalı qaydasına baxaq. Mürəkkəb isimlərin yəri çalı müxtəlif qaydada düzəlir. Belə ki, biz yenə qeyd edirik, bu da mother-in-laws advice. Əvvəlcə bunu siləyik, biz tək alına bilək. Biz bilirik ki, mother-in-law, ümumiyyətlə mürəkkəb isimlər təkdədirlərsə bir qayda olaraq biz yenə qeyd eləməliyik. İsmin yeri çalı bir qayda olaraq sözün sonuna qoşulur. Mürəkkəb isimlərdə də fərq yoxdur. Əvvəldə tutaq ki, indi məsələn 10 dənə söz olsun, 5 dənə söz olsun, 4 dənə, 3 dənə söz olsun, fərq eləmir. Sözün sonuna qoşulacaq apostrof s-imiz. Yəni bu şəkilçimiz sözün sonuna qoşulacaq. Və ikinci sözə baxaq. Woman, driver. Burada da eyni şey. Əgər ki cəm halında da olarsa bu isim cəm halında da eyni ilə sözün sonuna qoşulacaq. Apostrof s. Bəzi biz bilirik ki, bəzi isimlərin demək cəm halı ikinci mürəkkəb isimlərin daha doğrusu yəlik halı ikinci sözə cəm çəkilişi əlavə olunmaqla düzəlir. Məsələn, man servant sözünə baxırıq. Bu söz birinci sözünə baxırıq. Biz bilirdik ki, man yazaq bura.
Servant. Ben servant. Aha. Yani kişi xidmətçi. Burada biz bilirdik ki, mən sözü əgər ki, mürəkkəb isimlərdə birinci tərəfdə gələrsə, mürəkkəb isimin birinci tərəfi olarsa, bu zaman əgər o cəmlənərsə, sözün hər iki tərəfi cəmlənəcək. Men servants. Bunu biz bilirdik. Əgər ki, yenə bunu qeyd eləyək. İkinci tərəfdə, məsələn, policeman yazmışdıq. Əgər ki, ikinci tərəfdə gələrsə, biz onda məcburuq. Yalnız və yalnız ikinci tərəfi cəmləyirik. Əgər man, woman sözləri biz qeyd eləmişdik. Bunlar ikinci tərəfdə gələrsə, biz ikinci tərəfi demək, cəmləməklə ismi cəmləyə bilirik. Və indi, man servant sözündə biz bildik ki, S çəkilişi ikinci tərəfdə qəbul edilir. Və biz bunu yəri kalın əlavə eləmək üçün plus apostrof S əlavə eləmək üçün gördük ki, 2S yanaşı düşdü. Biz bundan əvvəlki düsturumuzda qeyd eləmişdik. Bu düstura baxın. S üstünə gəlsin apostrof S. Bərabərdir S apostrofa. Düşürük bura. Doğrudan da görürük. Bizim düsturumuza görə bunların ikisi eləyir. Apostrof S apostrof. Bəli. Bu qədər asandır. Və bundan sonraki isme baxırıq. Father in law. Biz bilirik ki, father in law sözündə yəli çalı father əsas söz olduğundan ata sözünə qoşulur. Və bundan sonra ismin yəli çalı yenə düzəlir. Burada baxırıq. Bura əlavə olunduğu üçün is demək birinci söz əlavə olunduğu üçün ikinci sözdə law sözündə heç bir əlavə s olmadığı üçün apostrof s'imizi istifadə edirik. Yəni laws plus S konstruktoru olmadı. Çünki biz artıq S-i əlavə etmişdik birinci sözə. Yəni ona görə biz əgər cəm isimlərin, mürəkkəb isimlərin daha doğrusu cəm mürəkkəb isimlərin yəri kalını bilmək istəyiriksə, əvvəlcə onların cəmlənməsini bilməliyik. Bundan sonra isə biz öz demək yəri kalımızı şəkilçisini necə əlavə etmək lazım olduğunu biləcəyik. Keçirik. Növbətinə yəri kalın dolu isimdən sonra mütləq isim gəlməlidir. Bir, bu aksiom kimi. Yəri kalın dolu isimdən sonra. Yəni, isimi isimə aiddir. İsimlə isim uzlaşmalıdır, belə desək. My friend's school is not far. Mənim dostumun məktəbi uzaq deyil. Burada baxırıq ki, friend apostrofes dostumun school məktəbi. Bəli, məktəb dostuma aiddir, məxsusdur, onun təhsil aldığı məktəbdir və ona görə də biz bunu yəri çal kimi qəbul edirik. His son's phones are iPhone. Onun oğlanlarının, görürük ki, oğlanlarının cəmalı, oğlanlarının telefonları iPhone modelidir. Has köməkçi fiilinin qısaldılmış forması da məhz eyni yazılır. Burada hamısını çox asan və anlaşılır dildə yazmışıq. Siz əgər ki hansı slaydın səhifəsini bizdən istəsəz, yaza bilərsiniz. İstər Facebook səhifəmizdə, istər YouTube'da şərhlər yaza bilərsiniz. Bu istənilən slayd səhifəsini sizə göndərməyə hazırıq və ya inanırıq ki yardımcı ola biləcəyik. Və has köməkçi fiilinin qısaldılmışı. His many interesting books. Əgər ki bir cümlə, bir siz deyə bilərsiniz ki, bəli, many interesting books, bəli, bu ola bilər axı. Ona görə bilməliyik. Əgər bu cümlədirsə, əgər bu cümlədirsə, baxırıq, bu cümlədə köməkçi olmalıdır. Birincisi, his yerinə məsələn yaza bilərik. Anars. Üzr istəyirəm. Anars, burada ikinci S düşdü. Aha. Anars many interesting books. Deyə bilərsiniz. Bu cümlə deyil. Əgər biz bunu cümlə kimi qəbul edirsə, bu birləşmə kimi qəbul eləmiriksə, ona görə cümlədə mütləq ki köməkçi feil lazımdır. Köməkçi feil nədir? To be-nin formalarıdır. Have, has feilləridir. Yəni